Akşam havasında değerli musikçilerimize çok çok derin teşekkürümü bildiririm. Her vaxtınız xeyir olsun, değerli bizi izleyen efir karşısında tamaşaçılarımız. Her gün söz veririm size ki, bizim bu birleşimizde çok mühteşem sayıp seçilen konaklarımız olacak. Sizin istediğiniz məhz konaklarımız olacak. İsterdim ki, bu akşam havasıyla size güzel bir abu hava yaşadık bu güzel günümüzde. Bugünkü günümüzde uğurlu olsun inşallah. Bugünler elə bir qonaqlarımız var. Bugünler elə bir səslər eşidəcəyik ki, düzdür, bu qonaqlarımız hər verilişlərə getmirlər. Yəni hər kəs efir qarşısında bu gözəl səsləri eşidəndə, bu gözəl insanları görəndə getmək istəmirlər. Ancaq dinləmək istəyirlər məhz onların ifa etdiyi mahnıları. Sənətdə də söz yox, amma insan kimi də çox gözəl, möhtəşəm İlqar müəllim dəyərli bir insandır. İlqar müəllim Muradov qonağımızdır.
Ben kolegalarım. Sizi çok sağ olun. Sizi görmek çok hoş oldu. Çok sağ olun. Teşekkürümü bildirirəm ki. Çok sağ olun. Vaxt ayrı bizim bu akşam havasıyla bağlı bu gözəl verilişimizə qonaq geldiniz. Hoş geldiniz. Çok sağ olun. Tebrik edirəm. Uğurlu olsun. Çok sağ olun. Aynur maşallah. Ben seni tanıyanda lap genç balaca kızıdım. Çok sağ olun. O vaxt. Çok uzun iller keçib. Ona bakmayarak ama ben seninle danışıram çünkü tamaşaçılar bilsin ki sen ne kadar aziz ve doğmasan benim için. Çok sağ olun efendim. Yadıma gelir senin çıkışların da, necə efirə gelmeyin de. Çok sağ olun efendim. Neçinci illeridir onda? 90-cı illeridir. 90-cı illeridir o vaxt. Gör ne kadar artık vaxt geçib. İlgar müəllim, bu kadar güzel repertuarınızda mahnılar var. Yani herkes o mahnılardan zövk alır, dinlediğince dinleme istiyor. Sizin hayatınızla bağlı hansısa bir mahnı mesela için var, o mahnını sırf siz öz hayatınızı, öz yaşamınızı fikirləşir ve o mahnını ifa etmişsiniz. Hiç bile sual vermemiştiler mənə aslında. Mən de qeyri-adi suallar olur. Mənə maraqlı olur ümumiyyətlə ki. Aslında mən oxuduğum mahnıların hamısını severekten oxuyuram. Mahnılarımda tek mən özüm hayatımı yok, hatta beni kim görür deyir ki, öyle bir mənim hayatımdan oxursan, mesela bu dünyanın ağıl bilək. Yani çok böyle mahnılar var. Sevmesem, beğenmesem, ilgarlaşdıra bilmesem o mahnıları oxumuram. Ama oxuduğum mahnılar çalışıram həmişə qəlbimə yaxın olsun. Her zaman sevilir. Size suallarım olacak ama İlgar müəllim icazənizle növbəti qonağımız var. Çok güzel ses. Bizim için çok aziz ve doğma. Çok güzel sesə malik olan. Ben bu insanın ümumiyyətlə səsini işinə, mən deməzdim, herkes İlgar müəllim o kadar istedadlı, o kadar güzel sesi var. Bir çox sənətkarlar bu insanın infasını bəyənir. Mən deyərdim ki, bəyənməyən insanda olmaz. Əgər bəyənmirsə, demək, haradasa biraz paxıllıq ola bilər. Bunu açıq deyəcəm. Bizim çox istədiyimiz, səsinə hörmət etdiyimiz, qabiliyyətinə, özün aparmağına hörmət kazanan Mirələm Mirələmov gəlir. Can
Eşk olsun. Maşallah. Çok sağ olun Mürelem. Bu güzel ifaya göre, mahnaya, musikiye göre. Musikçilerimize de derin teşekkürler. Aynur, maşallah. Teşekkür ederim. Elbette. Siz buradasınızsa bize danışmalı düşmez İlgar Melim. Terifin yanında bir balaca. Yani o sevgi ki var Mürelem'e karşı. Tek ben öz payıma demirəm yani. Herkes. Ümumiyyətlə xalqımızın tərəfindən, mən bilirsiniz, xalqın arasında çox oluram və musiqi ilə bağlı həmişə mənə həm İraqlar, həm çox mükəmməl musiqilər, xanəndələr və müğənnilər haqqında həmişə təriflər deyirlər və bax, çox səmimi, Aynur, deyirəm, çox səmimi deyirəm ki, Mürələmin adı harda gəlirsə də, bütün insanlar onu qiyabi də, tanımayanlar belə onu çox sevirlər. Onun sənətinə çox, əxlaqına çox böyük. Diqqət də var, hörmət də var, məhəbbət də var. Allah onu qorusun. Var olun, görməyəm. Mürələm o qədər talantlı, o qədər gözəl səsi var, o qədər tərbiyəli, o əxlaqlı bir evladdır ki, valideynlər sağ olsunlar ki, belə evlad böyüdüblər. Mürələm onsuz da çox tanınmış, sevilən bir xanəndədir. Bəli. Amma lap, mən düşünürəm ki, o çox-çox tanınmış bir xanəndə olacaq. Mən ona çox əminəm. Olacaq deyəndə indi var, yəni indi var. Amma cavan olduğu üçün mən deyirəm ki, yəni bizim xalqımızın musiqisini çox başqa ölkələrdə təbliğ eləyəcək və tərənnüm eləyəcək. Mən çünki onun, o qədər ki, onun talantını görürəm və onu sevirəm. Çox talantlıdır, maşallah. Çox talantlıdır. Çox sağ ol, Gəlmə Əli. Var olun. Sizin kimi... Biraz da tərif. Can, tərifə ümumiyyətlə, bu cür gözəl sənətkarın, illərin sənətkarı olan İlqar müəllimdən bu sözləri işitmək nə qədər xoş olur. Yəni ki, öz sözlərini də... Yox, bilirəm, siz, bilirəm, ətrafınızda dostlarınız çoxdur, bəlim. Ailəmiz, bütün tanıyan insanlar məni, hamı Mürələmi tərifləyir və sevir. Necə İlqar müəllim, sizin duetiniz Mürələmlə hansısa bir ola bilər? Oo. Yəni, burada səslərdə məncə çox gözəl alınır. Mürələmlə mən hər şey oxumağa hazıram. Mənə çox maraqlı olur ki, girsən necə olar o? Niyə də olmaz, niyə də olmasın? O qədər zəngin musiqimiz var. Buyur Mürələm, buyur. Çox üzr istəyirəm. Mən İlqar müəllimə təşəkkür edirəm. Biz düzü çox tez-tez görüşürük tədbirlərdə, el şənliklərində. Bir gün də doğrudan da mənim üçün çox xoşdur ki, İlqar müəllim kimi sənətkərlə bərabər bir verilişi paylaşırıq. Sizə təşəkkür edirəm, Aynur xanım. Çox sağ olun dəvətə görə Səidə xanıma. Bütün kollektivi salamlayıram. Valla o sənətkərdən o xoş sözləri eşitmək sözün həqiqi mənasında mənim üçün çox xoşdur. Var olsun deyirəm, İlqar müəllim doğrudan həm gözəl şəxsiyyətdir, dəyərli insandır, dəyərli sənətkardır. Çox sağ olun, Mürələm. Var olun deyirəm. Biraz da indi keçək Aynur. İlqar müəllim, efirlərə çox gec-gec çıxırsınız. Yəni, mən baxıram efirdə, izləyirəm ki, nə üçün İlqar müəllim görünmür bir işlərdə? Bu nədəndir, nə üçün? İşiniz çoxdur, yoxsa səbəb nədir, bir işləri bəyənmirsiniz? Yox, Aynur, əslində, pandemiya düşdü ortaya, bütün çox böyük çətinliklər yaratdı, nəinki bizim ölkədə, ümumiyyətlə dünyada. Tədbirlərdə, dövlət tədbirlərində mütləq edirəm. Məsələ, bir neçə gün bundan qabaq Ulu Öndərin doğum günü ilə əlaqədər demək olar ki, bir neçə televiziyada olmuşam. İmkan olanda, məsələn, sizin veriliş və mən Mürələmlə dəvət olunmağıma çox sevinərəkdən Səidə xanıma da dedim ki, Mürələmlə böyük məmuniyyətlə gələcəm. Əslində, vaxt məhdudiyyəti də vardı, həm də tədbirlər də var, amma çox xoş oldu. Bir söz də deyəcəm, bizim vaxtlar bilirsiniz ki, İlqar müəllim, Mürələm, bu verilişlərdə bir çox müğənnilərimiz, məsəl üçün, qanarar istəyir və verilişdə çıxış etmək istəyir, verilişə gəlmək üçün. Yəni, buna siz nə fikir bildirərdiniz, yəni nə dərəcədə doğrudur? Məsələn, sizin kimi sənətkarları, valla adam canını da verər, belə pis çıxmasın. İllərin sənətkarı olan İlqar müəllim, Mürələm bu cür gözəl, səsə malik olan.
Onlar dünən, məsəl üçün, baxırsan ki, 2 il deyil sənətdə, 3 il deyil, 4 il deyil, elə bil ki, 30 ilin, məsəl üçün, özlərini ilə aparırlar. Yəni, bugünkü gündə qanarar tələb edirlər verilişlərdən. Qanarar dünyanın bütün televiziyalarında var. Biz başqa ölkədə, harada televiziyada olmuşuqsa, məsələn, Norveçdə, Səvş müəllim Kərimi ilə dəfələrlə, hansı televiziyada olmuşuqsa orada elə bir dəqiqəlik intervyuya da qanarar yazırlar. Bu elə Sovetin vaxtında da bizim televiziyaların hamısında olub əvvəl. Mən şəxsən o vaxtlar mən orkestr, simfonik orkestrində Rafiq Babayev mənim müəllimim, onunla bərabər işləyəndə mən radioda bütün səslənən mahnıları hamısına qanarar gəlirdi və yığılırdı, ayda bir dəfə gedib qanarar alırdıq. İndi televiziyalar çoxdur, komersiyalı televiziyalar. Əslində, musiqiçi qanarar alsa pis olmaz, təbii ki. O da əziyyət çəkir və indi mən öz payıma görə demirəm, mən onsuz da efirlərə az gedirəm. Amma bu sözdə, Aynur, müəyyən bir həqiqət var. Var, müəyyən sənətkarlar var ki, da əslində çox qanararsız, mən şəxsən çox işləmişəm. Bütün televiziyalarla, uzun illərdir. Bəli. Heç bu barədə danışmamışam, heç düşünməmişəm də. Çünki mən bilirdim ki, bu televiziyaların inşafı, bizim musiqinin təbliği, gələcək nəsil üçün bir mariflənməsi filan. Bunları da nəzərə alırdım və heç o barədə düşünmürdüm. Amma indi məsəl üçün, siz deyirsiniz, niyə az-az gedirsiniz? Mənim 65 yaşım var. Maşallah, işte maşallah günümüz olsun. Allah can sağlığı versin. Allah hamımıza sağlam ömür qismət eləsin. Sağlam qocalıq qismət eləsin hər birimizə. İndi baxın Aynur, mən 65 yaşında dur, hazırlaş, əziyyətlə get, yuxuda, bir də gör səhər efirlərinə, inciyirlər getməyəndə. Amma bu çox bir böyük əziyyət tələb edir, böyük bir məsuliyyət var. Siz yaxşı veriliş eləmək istəyirsinizsə, yaxşı müğənnilərlə, yaxşı repertuarlarla, müğənnilərə siz qanarar versəz, onlar hər biri çox böyük məmnuniyyətlə gələcəklər və orada iştirak edirdi. Çünki orada onların zəhmətinin heç olmasa əvəzində bir gün xətir üçün gəlmək olar. Bir gün sizə görə, bir gün Mirələmə görə, bir gün Səidə xanıma görə. Bəs sonra, amma... Mirələm necə düşünür? Elə doğrudan da indi maşallah o qədər, demələ maşallah demək olar, yoxsa necə. Oxuyanlar o qədərdir ki, gündə bir oxuyan çıxır, mahnı yazdırırlar. Efirlərə sağ olsun, qəbul edirlər sevə-sevə. Onları götürsək ki, umumi bir fikir formalaşsa, o çoxdur, çoxluq təşkil edir. Amma sənətkarları dəvət edirlərsə, doğrudan o həqiqi söz nəsil mənasını yaxşı sənətkarlara, illərin sənətkarlarına ayrılmağı pis olmaz. Amma dediyim ki, o qədər oxuyan var ki, yəni sətir altı. Onda ilə Mirələm, həmin o oxuyanlar efirə dəvət almayacaqlar. İndi müftədir, qanararsızdır və onlar da reklam üçün... Yəni, onlar da müəyyən... İndi verilişlər, məsələ, qanarar versə müğənnilərə, məsəl üçün. O yeni çıxan və mən talantlı insanları demirəm, talantlı insanları mütləq göstərmək və onları tanıtmaq lazımdır. Amma qanarar məsələ olsa, çox müğənnilər dəvət olunmayacaq efirlərə. Böyük əksəriyyət müğənnilər dəvət olunmayacaq. Çünki orada pul ödəyir televiziya, ödənişli də. Onu da biraz efir də, sambalı da daha yaxşılaşacaq, gözəlləşəcək mənə elə gəlir. Bir də deyirlər ki, sənətdə xoşbəxt olanda, amma şəxsi həyatda bəzən o xoşbəxtlik olmur. Ola bilər ki, sənətdə olan insan kimsə xoşbəxt olmayıb. Bu demək deyil ki, elə sənətkarların ali vəziyyətləri, nəm xoşbəxtliyi yoxdur. Şəxsən, mən çox xoşbəxt ailəm var, maşallah gününüz olsun. Evladlarım, hamısı yerləşib, nəvələrim, maşallah gününüz olsun. Mənim hələ ki, 5 dənə nəvəm var, hələ ki. Allah saxlasın. İndi inşallah onların, mən çox arz eləyirəm ki, onlar daha çox alsınlar. Bundan artıq nə xoşbəxtlik insana lazımdır,
sənəti də bilirsiniz və insanların mənə olan sevgisini də bilirsiniz. Mən, bax, məsələ, bu suala cavab. İstəyirsiniz nəvələrdən sizin sənətinizi davam etdirən olsun? Bax, mənə maraqlıdır. Siz xalq sevir, tamaşaçılar sevir. Yox, əgər o mənim o nəvəmdə İlqar Muradov kimi talant varsa da niyə də yox? Yox, əgər mən qədər talant yoxdursa, yox. Təbii ki, yox. İndi Mirələm cavablandırsın. Mirələm, danış. Sən heç bir verilişdə ancaq ifa edirsən. Mənə maraqlıdır, sənin səsini eşidim danışanda. Sənətdəsən deyənə, yəni o heç vaxt, yəni belə deyək, o xoşbəxtçilik yoxdur, elə bir şey, yəni söz də yoxdur. Yəni o, düşünmürəm ki, elə bir şey öz yerin təsdiqini tapar. Gözəl sənətdir, gözəl sənətkarlar var, gözəl ailələri var, gözəl balaları var. İnsan, yəni sən zəhmətli şey evladsan, mən onu bilirəm. Valideynlərinə, yəni o qədər sırf onları çox istəyirsən bağlanmağını bilirəm, bunu eşidirəm. Yəni ki, Mirələm nə qədər çox istəyir valideynlərin. Ən çox onu, məsəl üçün, deyərdim ki, bəlkə o qədər belə gözəl sözlər eşitdim ki, sənətindən çox evdə valideynlərini düşünən bir insansan, bax bu mənə. Mən düşünmürəm ki, hansısa bir evlad valideyn istəməsin və yaxud da valideyn evladını istəməsin. Hər bir valideyn və evlad o sevgi var. Biz də bir evlad kimi bizim borcumuzdur ən əsası və insan içində olmalıdır o istək, sevgi. Mən də çox Allaha sonsuz şükürlər olsun ki, doğrudan gözəl valideynlərimiz var, gözəl ailəmiz var. Allah hər bir kəsə gözəl valideynlər, gözəl ailə qismət eləsin. Mən çox üzr istəyirəm İlqar müəllimə və böyüklərimizdən. Yəni, doğrudur. Papan səhnətində biraz problem yaranmışdı. Yəni, mən bunu eşitmişim. İndi hər şey yaxşıdır. Yaxşıdır, çox şükür Allah. Çox sağ olun. Çox şükürlər. Çox sağ olun, İlqar müəllim, var olun. Sizlərlə birlikdə də var olun. Bu arada İlqar müəllim, o gözəl mahnılardan, musiqilərdən eşidə bilərik sizin imanınız. Əlbəttə. Arılar tər çiçəkləri, pərvanələr şamı sevər. Piyalədir yar dudağı, hər aşıq bir çamı sevər. Piyalədir yar dudağı, hər aşıq bir çamı sevər. Sevgidədir canlı cansız, ömür gödəy vaxtımansız. Hamını sevmək imkansız, hərə bir adamı sevər. Sevgidədir canlı cansız, ömür gödəy vaxtımansız. Hamını sevmək imkansız, hərə bir, hərə adamı sevər. Hərənin öz haqqı sayı, hərənin bir talep ayı. Kimi uca bir sarayı, kimi uçuq damı sevər. Kimi uca bir sarayı, kimi uçuq damı sevər. Sevgidədir canlı cansız, ömür gödəy vaxtamansız. Hamını sevmək imkansız, hər bir adamı sevər. Sevgidədir canlı cansız, ömür gödəy vaxtımansız. Hamını sevmək imkansız, hərə bir, hərə bir adamı sevər.
sevgidedir canlı cansız. Ömür göday fahtamansız, hamını sevmek imkansız. Her bir adamı sever sevgidedir canlı cansız. Ömür göday fahtamansız, hamını sevmek imkansız. Her bir, her bir adam sever. Ne güzel sözler. Her bir, her bir adam sever. Zelimhan Yakup, Allah ona gani gani rahmet eylesin. Musiqisi Sevda Məmmətli. İlqar müəllim, eyni bəstəkarla işləyirsiniz, yoxsa fərqlidir? Fərqli. Fərqlidir? Fərqli, bəli. Siz üçün repertuarınızda ən çox hansı bəstəkarın mahnıları yer alır? Vallahi çoxdur. Əslində uzun illər bilirsiniz, mən Siyavuş müəllimlə, Siyavuş Kərimi ilə işləyirik. Aygün Səmədzadə, çoxdurları, maşallah, hamıdan var, hamıdan. İndi kimisə onların adını demərəm. Ona görə çox bəstəkarlarla işləyirəm. Məndə maşallah mahnılar da çoxdur. Demək olar ki, Aynur ayda ən azı bir dənə mahnı mən yazıram, heç olmasa. Hər ay. Hamısı efirdə olmasa da, bəli. Hər heç ay olmasa, bir hər ay bir dənə mahnı yazıram. Nə gözəl. Bir eləm, maşallah, həmişə izləyəndə səni duet ortaqlarından görmüşəm ifanı. Sən ürəyincə hansı olub? Bax, hansı duet ortağından daha sənin ürəyinə yatımlı oldu, məsəl üçün ifa etdiyiniz mahnı, yəni razı qaldın ondan? Ümumiyyətlə, Məsələn, muğamlarda baxıram belli işlərdə, məsəl üçün ifa etdiyiniz. Belli işlərdə bəli, oxumuşam, çox oxumuşam. İllara xanımla oxumuşuq, Gülyana xanımla oxumuşuq, Nasbəli xanımla oxumuşuq. Nasbəli xanım, Dostəliyev. Bəli, bəli. Kamiləni salam edirəm, bəli. Kamiləni oxumuşuq, çox oxumuşuq. Kamiləni məsələ dövlət tədbirlərində çox oluruq, ülkəmizdən Iraqda da, xarici ölkələrdə də çox oluruq. İstər tədbirlər olsun, istər ilişənilər olsun. Yəni, o mahniyə uyğun, o sənətkərə uyğun xarakter, o mahniyə uyğun xarakter qoyursan o mahniyə ki, ayrı-ayrı şeylər alınsın. Biz oxuduğumuz, Günel xanımla oxuduğumuz mahnılardı. Düzü, janr olaraq tam ayrı bir janr oxuyur, amma oradan səsin o rəngi o qədər xoşa gəlir. Hər yerdə işidirik biz o mahnı. Mən sizi inandırım ki, Günel Məhərrəm oyuna ifa etdiyiniz mahnını elə bir yer yoxdur ki, məsəl üçün, özümə təcrübəli gəlir ki, bu mahnı bu qədər sevir. Özü də sən orada o zildə oxuyursanı, İllah da onu bütün şəbəkələrdə, İnstagramda, nə bilim, hər yerdə, YouTube səhifəsində, hər kəsin, mən inana bilmərəm ki, elə bir telefon yoxdur ki, orada o musiqi olmasın. Maşallah. Mirələm bütün manları elədi. Ümumiyyətlə, Mirələmin bu zildə oxumaq. Bir az çətindir, bizim doğrudan yanaşma bir az özü bir məsuliyyət tələb edir, amma lap mən uşaq yaşlarından bir az həm, belə deyək də, o yəqin ki, İstənib çalışıram ki... Yanılmış dəstəkarların repertuarından sənində mahnı var. Məsələn, çox ifa etdiyi mahnı var. Bəli. Kimdən işləmsən? Bu yaxında mahnı artıq hazırdır. Birinin də üzərində çalışırıq. Faiq müəllim, Faiq Üzzətdinovun bəstəsini oxumuşam. İki bəstəsini. İnşallah bu yaxında da biri hazır olacaq. Sonra oxumuşam. Gəncdir, düz, amma maşallah bəstələri çoxdur. Yəni, düşünmürəm, elə bir ifaçı olsun ki, oxumasın onu. Ruslandan oxumuşam. Məndə də repertuarımda, studiyada hazırlanır, fərq əlimdə, bəli. Bilirəm, bu arada istəyərdim gözəl ifanı eşidək, o gözəl səsi eşidək biz. Mən musiqisi dostlarım, burada da qardaşlarım, burada istəyərdim, hə, bir canlı musiqi də oxuyaq. Sağ olsunlar, hər birisi gəliblər, zəhmət çəkiblər. Canlıq yaxşı olsun içində.
cefa kılsan bana. Oh,
Teşekkür ederim Mirelem. Çok sağ ol. Çok sağ ol. Maraqlıdır. Mirelem, kimə bəhrələnmisən? Bax, müəllimin kim olur? Mən hər zaman sənin ifaları efirdə eşidəndə deyirdim, ayla görürsən müəllimi kim olur Mirelemin? Mənim müəllimim ilk müəllimim Şamaxıda olub Habil müəllim, Habil İşxəliyev, sonra Zahar müəllim Cəfərov. Buradan hər birisinə təşəkkür edirəm. Bakıda isə mənim ilk müəllim olub Zabit Nəbizadə, Respublikamızın xalq artisti. Sonra Ali müəllimin dərslərinə getdim, sonra Ali müəllim elə dəvət elədi ki, gəl mənim də dərslərimə. Ali müəllimlə bəhrələndim. Sonra konservatoriyada Arif Babayevdən bakalavr və magistr təhsil almışam. Buradan da salamlayıram, hər birisini öpürəm, bağrıma basıram. Gələcəkdə Mirələm özü istəyər müəllimliyə etsin, şagirdlər olsun, yəni bu muğam dərsləri zadı. Var? İnşallah. Olacaq da. Planlar inşallah. Etafın, hə? Milqar müəllim deyirsə olacaq. Açıq neçə vaxtı var, yəni dəvət olunub, amma nə bilim, biraz vaxta, zamana görə nələ düşünürdüm. Amma inşallah yaxın vaxtda bu müraciət olmaq, mən inanıram ki, olar. Məsələn, valideynlər tərəfdən... Bəli, çox, elə valideynlər çox müraciət ediblər. Burada da mən hələ o vaxtı bakalavr təhsil alanda, konservatoriyada, onda elə bir neçə tələbə gəlirdi, uşaqlar gəlirlər, elə nə bilim, vaxt olduqca da, yəni, deyim elə bütün günü, burası dərs də olurdu, tədbirlər falan, bir çatdırmaq olmadı. İnşallah yaxın vaxtda, yəqin inşallah ki, bu başlayacaq. Bizi tanınmış müğənnilərdən desələr ki, ay Mirələm, biz səndən muham öyrənmək istəyirik. Var elə bir neçə dostlarımız var, indi adı açıqlamayayım, amma var elə bir neçə dostlar. Var? Hə, bir neçə elə. Olmaya da bilməz, əlbəttə. Qabaq valideynlər nümunə olardı, tərbiyə onunla. İndi sənət adamları nümunədir? Yox, mən düşünürəm. Sənət adamları musiqi mariflənməyi ilə tərbiyə eləyə bilir uşaqlar. Yəni, musiqi tərbiyəsi, mariflənməsi, düzgün musiqiləri, milli musiqiləri dinləməkləri uşaqların gələcək nəsli. Nümunə ola bilər təbii ki, yaxşı əməllər həmişə nümunədir, həmişə. Yaxşı əməl göstərirsə sənətkarlar, əlbəttə, niyə də nümunə olmasın. Amma indi çox təəssüf ki, müəyyən mənfaallar var ki, onlar onu göstərmək olmaz uşaqlara. Uşaqlar düşünür ki, elə belə olmalıdır. Bilirsiniz, bu müəyyən kommersiyalar, televiziyalar, müəyyən verilişlər, müəyyən müğəndilər, elə orada geyim də var, hər şey var. Sizə qarşı hansı sözü eşidəndə dostlar tərəfindən daha ürəyiniz açılır? Bax, daha deyirsiniz ki, nə yaxşı dostlarım bu mənim haqqımda düşünür və bu sözü mənə deyirlər. Ən böyük xoşbəxtlik tanımadan insanların sənin haqqında yaxşı sözlər, sənin barəndə, sənin necə gözəl fikirlər, sənin necə insan olmağın barədə deməkləri kütləvi şəkildə. Bu, böyük bir xoşbəxtlikdir. Bu, ən böyük var dövlətdir. Yəni, xalqın sevimlisi olmaq, hamıdan hara gedəndə təbəssüm görmək, hörmət görmək, başqa ölkələrdə yaşayan azərbaycanlıların sənə olan münasibətləri, nə bilim, hər şey var burada. Bu, ən böyük həm xoşbəxtlik, ən böyük var dövlət. Budur, mən düşünürəm. Sizin... Sevənlərə, bax, ekran qarşısında eləşən sizi ancaq eşitmək istəyir, o gözəl mahnılarınızı, o gözəl mahnısı. Hazır, mən böyük məmniyyətlə oxuyacağım mahnı bizim qələbiyə bağlıdır. Bizim bu 44 günlük müharibədə olan zəfərimiz baş ucalığı, şərəf gətirən müzəffər ordumuz, baş komandanımız Allah şəhidlərə qəni-qəni rəhmət eləsin. Allah səbr versin. Can sağlığı versin. Mən baş əyirəm o valideynlərin qarşısında ki, biz belə evladları var, şəhid evladdır. Şəhid olmaq çox şərəfli bir addır. Allah qəni-qəni rəhmət eləsin. Və həmin vaxtlarda demək olar ki, qələbə hələ olmamışdı. Amma his var idi bizdə, yaşamaq o qələbə hissi var idi. Mənim çox
yakın dostum, merhum, Allah ona gəni-gəni rəhmət eləsin, İsmail Dadaşov. Mən ondan xahiş elədim ki, qələbiyə aid söz yazsın. O da yazdı Gözün Aydın Azərbaycan mahnısı. Onun musiqisini də mənim kolleqam, dostum Tural Yusubov bəstələdi və aranjmanı da özü elədi. Orada tar, keman, Elçin, Elnur var bizim dostlarımız, Elçin müəllim və Elnur müəllim. Əgər etiraz eləməsəz, mən çox böyük məmnuniyyətlə istəyirəm ki, o mahnı ifa edeyim. Gözün Aydın Azərbaycan. Gözümüz aydın. Çok, bəli, bəli. Çox şərəfli bir axşam havası, tamaşaçılarımız. Axşam havası Aynurla bu gözəl möhtəşəm gecədə, axşamda havanız necə oldu? Sözsüz ki, gözəl olmalıdır. Çünki qonağımız, hörmətli sənətçimiz, sənətkarlarımız İlqar Mərmi, gözəl ifaçımız Mirələmdir. Siz də zövq alın axşam havasında. Teşekkürler. Çok güzel. Gözümüz aydın olsun. Şükürler olsun ki torpaqlarımız iqid oğulların sayəsində alındı. Bir neçə insan həsrət çəkdi o torpaqların gördü. Dövlətçiliyimizə dərin təşəkkürümüzü bildiririk bu gözəl günləri bizə yaşatdıqları üçün. Qazilərimizə Allah can sağlığı versin, şəhidlərimizə rəhmət etsin. Hansı müğənnilərə qulaq asırsınız? Mirələmi deyəcəklər, İlqar müəllimi deyəcəklər. Biz mənə çox maraqlıdır. İlqar müəllim, Mirələm, hansı müğənnilərə qulaq asmağı sevirlər? Mirələm cavab versin. Mən deyəcəm. Mirələm, sənə Mirələm. İmkan vermirəm ondan. Bu Mirələm bugünkü gündə hansı müğənnini dinləməyi sevər? Yəni qulaq asar mahnısının musiqisini eşidəndə. Yəni bir sözü qoysa, o demək istəmir axı, individual ad. Mənə maraqlıdır ki, gözəl musiqiləri. İlqar müəllim, bax, niyə görə? Bax, mənə maraqlıdır da.
özü güzel ifaçıdır, güzel sesi var. Herkes onun mahnısını, Mirələmin, deyirlər ki, Mirələm gözəl oxuyurdu. Bir çox sənətçilər efirde deyir ki, Mirələmə qulaq asın. Mənə də maraqlıdır ki. Yaxşı musiqiyə qulaq asın. Bak, kimə qulaq asın, kimin ifası? Bak, kimin də, milli musiqi oxuyanlara da qulaq asın. Mən o söz lazım, ben ondan gəlir. O da istəmir axı, ayrı seçkiliyə eləsin. Aynur, mən hiç seviyorum onu. Çünki aslında, qulaq asır hamısına. Bilərəm ki, janr baxımından, yəni milli musiqi köhnə ifaçılara məsələn qulaq asıram. Nərminə Məmmədova qulaq asıram, Rubabiyə, xanəndələrimizdən Mütəllim Mütəllimov, Yağım Məmmədov, Ali müəllim, yəni ustadlarım təbii ki, Arif müəllim, Zahid müəllim. İstirada da bay, bu son vaxtlar məsəl üçün hansı ifanı sən məsəl üçün maraq doğurdu, maraqlı olur ki, bu hə belə oxudu belə. Məsəl üçün mən Alim müəllimin qızı. Onun o Yusuf'un bir mahnısını oxumuşdu. Daray, day, ray, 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 ray. Şeydi, Atilla Xrani Tilkin olsun da. Mən inandırı Fərqanə xanımın ifasında o mahnını eşitdim, dəyərli musiqiçilərimiz İlqar müəllim. Şokda belə baxdım ki, həmişə muğamları ifa edən bir Mirələm, Fərqanə xanımın o ifasında özüm şoka düşdüm ki, mən gözləməzdim sizin dizi. Həmişə muğamlar eşitmişdik. Təkcə mənim olaydım mahnısını ifa edəndə Mirələm. Tamaşaçılar da o mahnını bilirəm, sevir, istəyir. Bax, məsəl ki, o mahnını, düzdür, çox musiqilərimizi ifa edirsən, muğamlarımızı, mahnılarımızı, xalq mahnılarımızı. Amma elə bir ifalar var ki, məsəl üçün mahnılar var ki, onu, məsəl, onda lap başqa cür. Mənə deyirəm ki, görürsən Mirələm nəyi düşünür? Təkcə mənim olasan, bax, orada da. Tamaşaçılarımız bilirəm ki, gözləyir ki, Mirələm o mahnını da ifa. Bax, orada pultun arxasında eləşənlər də deyirlər ki, Mirələm o mahnını ifa edəcək. Amma açıcı o mahnını mən ifa edənə qədər, biraz doğrusu həmişə muğam oxumuşuq milli musiqilər. Onlar da təbii ki, heç bir, yəni mahnı, pis mahnı yoxdur. Onun təbii ki, gələk halın, üzr istəyən qədər müəllim, onun halın gələk verəsən. Mən o vaxta qədər biraz ehtiyatla yanaşırdım ki, birdən onlar da öyle mahnıdır ki, onun o ab havasını layiqincə çatdıra bilməzsən, biraz tənqid olar, biraz yaxşı fikirlər olmaz. Ona görə gözləyirdim. Amma o deyərdim ki, elə mahnı birinci oxuduğu mahnılardan elə birincisi odur. Ondan sonra tamaşaçılar da, izləyicilər də onu xoş qarşıladı. O mahnını sənə məsləhət edədilər, yoxsa özün düşündü? Yəni, dedilər Mirələm, bu mahnını oxusan yaxşı olar, yoxsa Mirələm özü düşündü ki, mən bu mahnını ifa etsəm? Fikir oldu. Fikir oldu, mən? Fikir oldu, hə, bəli, fikir oldu. Fikir olandan sonra da, yəni, onda biz burada deyildik. Biz onda Amerikadaydıq, səfərdəydik. O zəbs oldu, biz ona sonra getdik. Sonra elə deyirlər, bu mahnı oxumusam. Mən də dedim, nə mahnısıdır ki, elə. Sonra qulaq belə şeydən çıxartdıq, atdılar mənə. Dedim, mən nə bilim, indi oxumuşam da. Sonra tədrisən zaman-zaman sonra görürlər biraz xoş qarşı. Belişimizdə axşam havasında ifa edəcəksən o mahnını. Nallaydı sevgilim, bak bir acı kalan.
nişan verdim. Demiştin kenara bir deyim gülerem yar. Aylarla ve
ansamblımıza, musiqiçilərimizə dərin təşəkkürümü bildirirəm. Çox zəngin musiqimiz var, çox gözəl musiqimiz var. Nə qədər düzgün yanaşmaq olsa, niyə də mülənilər çox olmasın, qoy olsun. Amma talantlı insanlar bu sənətə müraciət eləsin. Yoxsa düşünürlər ki, bu çox asandır, çox pul qazanırlar müğənilər. Biz göz qabağında biraz görürlər maşınlar, geyimlər filanlar. Amma düşünmürlər ki, onlarda talant yoxdur axı, sən bu sənəti gələsən, çıxasan və bu sənəti təbliğ eləyəsən. Amma indi elə müğənilər çoxdur, indi talantı yoxdur. Ona görə də mən deyirəm də, belə təsadüfən gələnlər çoxdur bu sənətə. Amma mən düşünmürəm ki, məsələn, Mirələmə rəqib var, ya Ehtirama rəqib var, ya Babəkə. Məsəl üçün də, indi Mirələmin pokoleniyasını deyirəm də onu. Onların hərəsi özlüyündə özlərinin yanaşmağı və gözəllikləri var. Söhbət oradadır. Onların üçü də, məsəl üçün, beşi də yan-yana dursalar, oxusalar, hərəsinin öz gözəlliyi var. Doğrudan da. Bizim millətimiz musiqiyə dəyər verən millətdir, musiqini sevən millətdir, amma əsl musiqi gözəl ifalara dəyər verirlər. Mən inanıram, bəli, mən inanıram ki, indi efir qarşısında əyləşib bizi izləyən hər bir tamaşaçı bu verilişdən çox böyük zövq aldı. Nə üçün? Burada İlqar müəllim var. Niyə? Burada Mirələm var. Təşəkkürümü bildirəm. Gözəl sənətkarlarımız, gələcəyin sənətkarda Mirələm, inşallah olar, gözəl adlara layiq olar. Çox sağ olun. Mirələm, İlqar müəllim deyirsən, oxuyasan, biz də burada axşam havası ilə bir havamız daha da gözəlləşsin. Thank you.
Bir yandan sardı boynu.